Çölde çek. Sen başa. Çekme kamera. Tük çölde çek. Niye imkan vermişsin? Şikayetim var. Niye imkan vermişsin ki cemaat evinde yatsın? Yok, yatsın da niye yatsın? Niye yat? Koymuşsan akısına. Yatsın değil. Bugün akşam saatlerinde Milli TV'ye müraciət edən Bakışehir Nesimi rayonu ərazisində Mir Əsədullah Mirqasımov, Xan Şüşüniski İmran Qasımov ve Mustafa Bey Topçubaşov küçələrinin kəsişməsində söküntü ve tikinti fəaliyyəti ilə məşğul olan Invest M Construction MMC'nin gecə saatlerinde tikinti şirkətinin ərazisində qazıntı ve söküntü işlerində narahatlık keçirən insanlar dəfələrlə bu barədə Nesimi rayon icra hakimiyyətinə ve digər adiyyatı qurumlara tikinti şirkətinin gecə saatlarında onların rahat yaşamasına mane olması barədə şikayetler etsələr də, bu günə qədər onların şikayetine heç bir əhəmiyyət verilməmişdir. Niye burada icazə yoxdur? Niye burada? Niye icazə verilmiş? İcazə verilib də çəkmir. Yan gör. Kaç edin ki? Bir dakika, bir dakika. Bir dakika, vatandaş şikayet edilmiş bir babalıdır. O vatandaş burada şikayet edir ki, gece vaxtı, bak bu ərazidə, bura ne, hansı ünvan gedir? Mirqasımov küçəsi ev 4, bizim mənzil 18'dir. Bizim Mirqasımov küçəsi 4, Topçubaşov küçəsində kəşmədə. Polisi çağır, gəl. Əl atma günah, jurnalistə əl atma günah. Ha, çıx çölə. Jurnalistə əl atma günah. Əl atmıram, çıx. Niyə əl atırsan? Yolda şikayet edir. Şikayet edir. Bəli, mən... Gece gündüz yani yatmağa imkan yoktu bunların eline. Sen keç o tarafa. Böyle hiç kim derdimizə gəlib kömək olmur. Evimiz buradadır, qalıb söküntülərin altında. Haçan, neçə vaxtdır burada belə tikindir? Demək olar ki, bir ildən çoxdur ki, yəni belə yəni işçi yerlə. Hazırda sizin evinizin yata bilmirsiniz. Xeyr, xeyr. Yəni gecə səhərə kimi saat 12 saat 12-nin yarısıdır. Saat 12-nin, hörmətli izləyicilər, saat 12-nin yarısıdır. Yəni burada vətəndaşlar bu ərazidə yaşayırlar, bu evdə yaşayırlar, bu zonada yaşayırlar. Bura Mirqasımov küçəsidir. Bir neçə gündə bundan qabaq vətəndaşların şikayəti əsasında biz bura gəlmişdik. Burada olduq. Bax burada hal-hazırda katlavan qazılır. Bax vətəndaşlar, bax bura şikayət eləyirlər. Salam, axşamınız xeyir. Salam, axşamınız xeyir. Bax bir neçə gün bundan qabaq gəldi, çəkdiniz. Mənim indi evimin gəlin yanını çəkin, görün və mənim evim nə vəziyyətdədir. Uçmaq təhlükəsindədir mənim. Gecə saat 12-nin yarısı. Görsətməliyəm. Vətəndaşlar evlərində vətəndaşı niyə imkan vermirsən? Bir dəqiqə nə məsələ? Çıx çöldə çək. Vətəndaşa çəkməyə kamera. Çıx çöldə çək. Niyə imkan vermirsən? Şikayətim var. Niyə imkan vermirsən? Burada cəmaət evində yatsın. Yox, yatsın da niyə yatsın? Niyə yat? Qoymursan axı. Yatsın, deyil mi? Saat 10-dan sonra yatsın. Necə? Saat 10-dan sonra. Bunlar axı yata bilmirlər evlərində. Mən evimdə yatmalıyam. İdarəsiz niyə girirsən sən? Nə idarənin? Cəmaət yaşayır burada. Cəmaət yaşayır burada. Vətəndaşın yaşayır. İdarədir. Evi var. Evi var, yoxsa yaşayır. Cəmaət yaşayır burada. Ha, çıx çöldə çək. Gecənin bir aləmidir. Mənim həyatım deyə bura. Həyatım deyilir. O həyatım deyirəm. Sənə xahiş edirəm. Get həyatım oradan bu gün orada çək. Mənim həyatım deyə sən kimsən? Bu adamın evidir. Siz niyə mani olursunuz bunu qoymursunuz yatmağa? Yata bilmir çağırıb bizi. Deyir imkan vermirlər. Traktorun səsindən. Kamazların sesinden. Kardeş icazə nə olunur da bu hamısı? İcazə nə olur qanunsuzdur da. Kim icazə verib sizə? Bu adamın... Ha kardeş mənim evim niyə bura? Baba o divar mənim evim. Ha divar da evi. Niyə dağıdırsınız evini? Ha evin kimini dağıdırsınız? Ha de dağıdırsan da. Ha neyi dağıdırsın? Ha qazıb tökürsən divarımdan. Ha oranı heç kim heç nə qazmır kardeş. Neç bir dəqiqə? Neçə metr aralıdır sizin evinizdən? Gəlin baxaq. Heç 2 metr, 3 metr arası yoxdur. Heç çöldən çək. Bu qardaş, heç çöldən. Bəli, o divar bizim evimiz. Ha, qoymursun işimizi görmək. Heç çöldən çək, qardaş. Görürsünüz, bax burada ağır tonajlı avtomaşınları var. Bu avtomaşınlarla bura daxil olurlar. Gecə vaxtı vətəndaşları burada yaşamaqlarına imkan vermirlər. Bunlar gecənin bir aləmində hal-hazırda 23:34 saat 23:34-ü göstərir. Gecənin bir vaxtında bu ərazidə yaşayan insanlar var. Bu ərazidə bir çox insanlar var ki, gecə vaxtı hətta xəstəlikdən əziyyət çəkənlər də var, problemli insanlar da var. Bu tikinti şirkəti burada vətəndaşların rahat yaşayıb,
rahat ömür sürməsi üçün bir imkan vermir. Və bildirirlər ki, burada düz səhər saat 5-ə qədər, 6-ya qədər belə ağır texnikalar işləyir, ağır texnikalar fəaliyyət göstərir. Bax burada indi şikayətçilər də yanımızdadır, əsas da şikayətçi. Zəhmət olmasa orada heç imkan vermədilər. Biz istərdik ki, ətraflı olaraq. Belə deyək də, biz kara gedirik, şikayət edirik, bunları işlərini dayandırmalıdırlar. Biz neçə dənə sakin qalıb orada. Yəni bizim şikayətimizə heç kim heç yerə baxmır, heç bir söz demirlər. Sadəcə 5 həkimdə belə işlədilər. Deyirlər ki, nə istəyirsiniz şikayətinizi eləyin. Yəni biz işləyirik, bizi heç kim dayandıra bilməz. Bizə nə yaşamağa da imkan vermirlər. Hər gün gəlirlər, qazımızı kəsiblər, neçə vaxtı qaz gəlmir. İşığımıza hər gün gəlirlər, kəsirlər. Yəni bizə belə bildiyiniz kimi, yəni belə də kötüşün vəziyyətinə salıblar bizi. Belə çətin ağır vəziyyətdə yaşayırsınız. Yəni heç bir yaşamaq demək olmaz. Bütün gün tozun torpağın içində qapını icazə ilə qapını açıb döyüb girir evimizə. Yəni belə bu yaşamaq sayılmır da. Yəni bu bir yaşamaqdırsa, yəni biz belə yaşayırıq. Səhərə kimi səsküyləri, saat 5-ə, 6-ya kimi evdə atam xəstədir bunların əlindən, yəni keçmişik başqa yerə, keç olmasa o biraz rahat yatsın. Yəni bunların əlindən də bütün günümüz bab elədir. Baxın, gözünüzdə gördüyünüz kimi. Yəni hər günümüz belə. Deyirlər, gedin, hara istəyirsiniz şikayət eləyin. Biz də hər yerə gedirik, heç kim şikayətimizə bizim baxmır. Heç kim baxmır şikayət. Xeyr, xeyr. İnsanlar gecənin bir aləmində narahat olurlar. Onlar xəstə adamlar var, xəstə insanlar var və bir çox bu insanlar, bax burada gecənin bir aləmində açıq aşkarına vətəndaşların hər hansı bir şikayətləri nəzərə almadan bu formada burada fəaliyyət göstərirlər. Və bax bu da hər şey göz qarşısındadır, hər bir şey də siz öz gözünüzlə görürsünüz. Artıq gecə saat 1-ə 20 dəqiqə işləyir. Bax burada görürsünüz ağır tonajlı maşınlarla həmin bu əraziyə daxil olurlar və buradan, bu ərazidən, buradan katlavandan torpaq daşıyırlar, söküntü olmuş yerləri sökürlər və daşıyırlar. Və burada halbuki həmin bu ərazidə bu vaxtlar, yəni insanların yatdığı, rahat bir yatdığı vaxt, insanların evində xəstəsi var, körpəsi var, onlara bir narahatçılıq yaradırlar bu şəxslər. Yəni bu tikinti şirkəti yaradır bunu, burada tikinti aparmaq istəyən. Halbuki bu tikinti şirkətinə bu vaxt, yəni qadağan olunub ki, yəni ümumiyyətlə bu ərazidə tikinti, söküntü işləri aparılması qadağan olsa da, amma bunlara heç bir əhəmiyyət verməyərək, insanlara, bu ərazidə yaşayan insanlara böyük hörmətsizlik göstərərək, böyük sayğısızlıq göstərərək və bu sayğısızlığın nəticəsində də burada bizə şikayət edənlər var, burada bizə fikir bildirənlər var ki, belə şeylərdən çox narahat olurlar. Nəsimi rayonunun bu ərazisində böyük bir narahatçılıq var, insanlar üçün çox böyük bir narahatçılıq və problem yaradırlar.